Həkimlərin qorxduğu ən kanserojen bakteriya, Helicobacter pylori haqqında 5 fakt. Bəzi bakteriyalar var ki, həkimlər belə müalicəsində bəzən çarəsiz qalırlar. Helicobacter pylori ən çox mutasiya olunan rəhimsiz onkogen bakteriyalar hesab edilir ki, onun qarşısını almaq çox çətindir. Dünya əhalisinin 58% isə bu bakteriyanın daşıyıcısıdır. Ən yeni müalicə üsulları belə qarşısında aciz qalır. Medisina az həmin bakteriyanın törədə biləcəyi fəsadları qeyd edir. Helicobacter pylori mədə bağırsağı məhv edir. Qastrit, xora, 12 barmaq bağırsağın yaralarının ən birinci səbəbkarıdır. Beynəlxalq agentliyi bakteriyanın birinci dərəcəli kanserojen olduğunu hesab edir. Qorxulu tərəfi isə yoluxucu olmasıdır. Yoluxma adi qab, fincan, öpüş, çirkli əllər vasitəsilə asanlıqla keçə bilər. Ona görə də nəsil və ya ailəvi xəstəlik də deyirlər. Bakteriyanın çoxsaylı növləri var. Sakit və aqressiv olaraq iki tipə ayrılır. Bakteriya xarici görünüşə də təsir göstərir. Həmçinin bir çox dəri xəstəliklərinin səbəbkarıdır. Atopik, dermatit, civzə, sızanaq, psoriaz və s. Diaqnostikası asan, müalicəsi isə bir o qədər çətindir. Nəfəs və qan analizi vasitəsilə aşkarlanır. Amma müalicəsi uzun və kompleksli şəkildə aparılır. Müalicə əsasən antibakterial dərmanlar və xüsusi pəhrizlə aparılır. Qeyd edək ki, mədə turşusu sekresiyasına təsir edən xüsusi müalicə ilə bakteriyanı azaltmaq olar. Xəstələr siqaret, içki və stresdən maksimum uzaq olmalıdır.